Salam dəyərli izləyicilər, hər vaxtınız xeyirli olsun. Xəbərimiz var, efirdədir. Studiyada Murad İbrahimoğludur. Talış dağlarının ətəyində yerləşən Lənkəran, onu həm də Cənub Mirvarisi adlandırırlar. Burada turistləri özünə cəlb edən və meşəli ilə əhatə olunan süni bir göl var. Əməkdaşlarımız yeni turizm mövsümünün başlaması ərəfəsində həmin məkanda olublar. Söhbətin hansı göldən getdiyini növbəti sujetdən biləcəksiniz. Bura Lənkəranın incisi də deyirlər. Hirkan Milli Parkının ərazisində yerləşən Xambulan gölünə. 1970-ci ildə süni şəkildə yaradılan gölün bir hissəsindən hazırda su anbarı kimi də istifadə olunur. Amma yaz və yay mövsümündə turistlər Xambulan suyunu dadmaq üçün deyil, ecazkar mənzərəsini seyr etmək üçün kütləvi axın edirlər. Xambulan çayının sahili Hirkan Milli Parkının ərazisində olan bu sıx meşəli ərazi hər il Lənkəran bölgəsində turistlərin daha çox ziyarət etdiyi ərazilərdən biridir. Gölə gedən yolun sərt keçidləri ziyarətçilərin gediş-gəlişi üçün qabaqcadan hamarlanıb, abadlıq işləri görülüb. Yolların daha rahat olmağı üçün bərpa işləri görülür, miz örtükləri dəyişilir. Əsasən, turistlərin, qonaqların axımı olanda narahatçılığı nə isə səbəb olmasın. Hər il yaz və yay mövsümündə bu ərazilərə ölkəmizin müxtəlif rayonları ilə yanaşı, xaricdən də çoxsaylı əcnəbi turistlər gəlir. Uzun illərdir burada çalışan Şərqiyə İmanova deyir ki, turistləri cəlb edən Xambulan gölünün həm gözəlliyi, həm də dadı və şəfası ilə seçilən rəngarəng bitki çaylarıdır. Hansı ki, bu çayları dadan istənilən turist onun sehrinə düşür. Çay istəyirlər bizdən. Biz onlara yaxşı çay veririk, kəklüq çay veririk, cökə çay veririk, belə meyvəli çaylardan veririk, Lənkəran çayından da onu veririk onlara. Onlar da yaxşı-yaxşı bizdən razı gedirlər. Bir sözlə, günün stresi və yorğunluğundan xilas olmaq istəyənlər göl ətrafında bir stəkan pürrəngi çay içib bu şansı dəyərləndirə bilərlər. Rəhman Məlikov, Toğrul Məmmədov, İTV Xəbər, Lənkəran. Həqiqətən də görüntülərdən insanın ürəyi açılır. Lakin təəssüflə qeyd edək ki, bugün təbiətə, ağaclara qənim kəsilənlər də az deyil. Bu dəfə paytaxtda, daha dəqiq desək, Memar Əcəmi metrosu yaxınlığında ağaclar kəsilib. Görüntüləri şərhsiz təqdim edirik. Qeyd edək ki, məsələ ilə bağlı daha ətraflı məlumatı xəbərimiz varın 14:50 buraxılışında izləyə bilərsiniz. Belə dəyərli izləyicilər, xəbərimiz vardan bu saata bu qədər. Efirimizi isə həmkarım Aydın İsmailovun təqdimatında İTV Xəbərin 12 buraxılışı davam etdirəcək. Aydın, hər vaxtınız xeyir olsun. Hər vaxtınız xeyir olsun, Murad. Buyurun, söz sizdədir. Təşəkkür edirəm.